1535-ci ildə 4-cü üsyan olur. Şah dinastiyasının hakimiyyəti dövründə hansı çox üsyanlar olurdu. Əslində baxsa bu üsyanların 99% məğlubiyyətə uğradığı, amma çox qəribədir ki, niyə bu böyük dövlətə qarşı üsyan edir? Yəni bütün üsyanlar sahəsiz. Təsəvvür fikir verin, versiniz görəsiniz ki, məsələn, Gürcü hakimlərinin çıxmağına 12 dəfə Osmanlı hakimiyyəti dövründə Səfəvi ordusuna qarşı qiyamlar olurdu. Şah Tamasın hakimiyyəti dövründə 30-a yaxın qiyam oldu. Yəni bu qədər 40 dənə qiyam hamısı da məğlubiyyətlə bitirdi. Yəni nə üçün bu böyük böyük dövlətə qarşı üsyan edirlər? Çox anlamaq olmur bilirsiniz. O dövrün insanların idrakına, ağlına yəni. Bax, bəlli idi ki, axı bu nə ilə bitə bilər? 1535-ci ildə Rəşt hakimi Müzəffər Sultanı qiyamı oldu 35-ci ildə. Müzəffər Sultan Əmirə Xatəmin basdırır Səfəvi ordusuna. Məğlub olur, özü əsir düşür, öldürülür. Müzəffər Sultan Şah Tahmasib onun xayasından asılır. Bilirsiniz, bəzilərinə qarşı Şah Tahmasib həddən artıq qəddar olur. Ümumiyyətlə, şəxsən mən özüm 30 ildə tarix oxuram, eşitməmişəm ki, hansısa padişah kimisə qiyam eləyəni və yaxud kimisə xayasından asılırsın. Yeganə Şah Tahmasib idi, hakimi həyatına görürəm bunu. Müzəffər Sultanın Rəşt hakimini Şah Tahmasib xayasından asılır, öldürülür. Sonra 1537-ci ildə Səfəvi Özbək müharibəsi. Amma bir şey deyim ki, sizə 1529-cu ildə Özbəklərlə yəni müharibə bitmişdi. Yəni o Canbirdə Zürabat yaxınlığında döyüşlərdən sonra Qeyd xan sülh istəmişdi. 14-cü ildən başlayan müharibə yəni 14 ildən sonra 1529-cu ildə bitmişdi. Amma sonradan qısa bir müddətdə yenə başlamışdı. Çünki Özbəklər həmişə elədir. Şah uzaqlaşan kimi İsmail və yaxud Tanrısı biraz keçən kimi təzədən qiyam edirlər. 1537-ci ildə Heyratı döyüşsüz tutub, Şah Tahmasib xorusunun ardı növbədə yürüşü zamanı. Sonra 1537-ci ildə Qəndahari döyüb, yenə tutub. 5-ci üsyan olur 1537-ci ildə Səfəvi dövlətində. Gilanlılar üsyan edirlər. Yəni, Gilan o dövrdə Gilan hakimi ilə bağlı Şahın qərarı xoşlarına gəlməmişdi Gilanların. Gilanlılar 1537-ci ildə Bəhram Mirzəni Şah Tahmasibin qardaşına məğlubiyyətə uğratmışdılar. 500 nəfər dəstə qəfilənin hücumunda o məğlub olub geri çəkildi. Sonra üzrxahlıq edərlər. Sonra 1537-38-ci ildə Xoca Kəlan üsyanı olur, 6-cı üsyan olur Şahın hakimiyyəti dövründə. Sonra Usta Qalası hakim olub bu adam. Usta Qalası 3 aya Usta Qalası sonra alınır. Xoca Kəlan əsir düşür, yenə xayasını asılır. Yəni, Usta Qalası, qalasını Qazı xan Zülqədər, Şahqulu Sultan Əfşar, bir Əli Sultan Tatı oğlu olaraq Şah Tahmasib bu sərkələr göndərmişdi ona qarşı. 1537-ci ildə Moğollarla ilk toqquşmalar başlayıb. Qəndahar uğrunda biz uzun müddət çox önəmli məntəqə edir, şəhər idi, Şərqdə Səfəvi dövlətinin şərq sərhədində. 1537-ci ildə Qəndahar yaxınlığında Mirzə Kamran Lahor hakimi Şahverdi bəy Ziyadoğlunu məğlubiyyətə uğradır. Özü əsli düşüb azad edilir sonra Şahverdi bəy Ziyadoğlu. Ziyadoğlu bilirsiniz Gəncə hakimləri olub uzun müddət şah. Bildiyimiz kimi uruslara qarşı döyüşən qəhrəman Cavad xanın özü bu nəsildən olub. 1537-ci ildə sonra Qəndaharı döyüşsüz təslim olunur. Mirzə Kamran Lahor hakimi, Moğol hakimi, Budaq xan Qəndahar hakimi təslim eləyir. Sonra 1538-ci ildə Şah Tahmasibin hakimiyyəti dövründə 7-ci üsyan olur. Xoca Məhəmməd Salih Bitikçini Astrabat qiyamı olur. Amma bir şey deyim ki, yəni Gürcü, bir neçə Gürcü patrihatlığı, məsələn Kartli, Kaxetiya, İmeretiyada onlar da tez-tez qiyamlar edirdi, itaatsizliyini bilirdi. Məsələn, Şah Səfəvilər dövlətinə qarşı. Mən bunlardan hesab olmamışım, çünki Gürcüstana yürüşdə o qədər də mükəmməl yazılmayır. Bilmirəm, Səfəvi dövlətinin uzqanında olduğu üçün yoxsa nəsə çox dəqiqli, məsələn, onlar da tez-tez qiyam edirlər, sonra itaatini bildirirlər, mən buna bu siyahı almıram. Xoca Məhəmməd Salih Bitikçinin Astrabat qiyamı olur 1538-ci ildə. Astrabadı döyüşsüz alır Məhəmməd Salih. Səddəddin xan ustasıdır Astrabat hakimi. Sonra Səfəvi Şah Tahmasib ona Məhəmməd Salihə qarşı Əmir Sultan Rumlu, Şahqılı Sultan Ustaclı, Hüseyin Can Sultan Rumlu, Həsən Bəy Şamlı bir də Sədrəddin xan Astrabat hakimini göndərir. Məhəmməd Salih məğlub edilir. Astrabadı döyüşsüz alırlar onlar.
Məhəmməd sonra Ömər Qazi Sultan idi, Xarazim hakimi ilə müttəfiq olmuşdu Məhəmməd Salih. Məhəmməd Salih bir siz şəhətəhmasını izə öldürür, əsir düşür o səhəvələrə. Şahın əmri ilə küpə qoyulub minarədən yerə atılır, belə öldürür. 7-ci üsyan edib o səhəvə dövlətin şəhətəhmasının hakimiyyəti dövründə. 1538-ci ildə Şirvanşahlarla müharibə başlayır. Şirvanşah şahır qiyam edir, itaatsizliyini bildirir. 8-ci üsyan qiyam edir. Şahtamasının hakimiyyəti dövründə. Əli Qas Mirzə, Şahtamasının qardaşı, Məntəşə Sultan ustacılı, sonra Sevindik bəy qorçubaşı, Bədir xan ustacılı, Yaqub Sultan Qacar, Qara Vəli, Ərəb Qirli, Məhəmməd bəy Talış göndərilir, böyük sərkədər ona qarşı Suxab qalasını alır, Səfəvi ordusu, 20 minli ordu ilə Səfəvi ordusu Şirvana yürüş edir, Suxab qalası alınır əvvəlcə. Sonra 1538-ci ildə Şirvan sərkərdəsi Nemətullah bəyin qorduğu Qəbələ qalası alınır, 300 əsir verir, düşür Şirvanlı Səfəvilərə. Sonra 1538-ci ildə daha doğrusu Nemətullah bəy Gürcüstan qalasının hakimi olur. Gürcüstan qalası müasirə onu çox çətinlik çəkir. Səbəb olsun almaqda. Hətta Şeyx Heydərin dövründə, o dövrdə Şah İsmayıl hakimi dövründə Gürcüstanı almaq çox çətin olur həqiqətən. 1538-ci ildə Biğuz qalası təslim olunur uzun müasirədən sonra. Hüseyin bəy qala qarnıza komandir, əsir düşür, sonra öldürülür. Sonra 1538-ci ildə Biğurt qalası yaxınlığında Hüseyin bəy Şirvan sərkərdəsi məğlub edir, öldürdü. 1538-ci ildə Gürcü qalası alınır. Dərviş Məhəmməd xan köməyə gəlsə də Səfəvi sərkərdəsi Məhəmməd bəy Şirbət oğlu Talışanı məğlub edir. 38-ci ildə qiyam bitirilir, deməli Şahruq əsir düşür, sonra öldürdü. Sonra 1539-cu ildə Astara hakimi Əmirə Qubadın qiyamı olur 9-cu üsyanın səfərlərinə qarşı. Amma 1539-cu ildə Ərzivan yaxınlığında Süleyman bəy Topçubaşı bir də Mir Əşrəfin başçılıq elədiyi səfər ordusu Əmirə Qubadı Astara hakimini məğlub edir. 800 nəfər təsəvvürün Astrabat hakimi qüvvələsi məhv edir bu döyüşdə 800 nəfər. Sonra Şüştər hakimi Mehdiqul Sultan Əfşarın qiyamı olur 10-cu üsyan. 1540-cı ildə Şüştər qalası alınır, ona qarşı Nemətullah Sultan Əfşar göndərilir. Sonra Mehdiqul Sultan Əfşar öldürür bu deyir ki, yəni anlamaq olmur bu qədər üsyanları bu tip böyük dövlətə qarşıq. Bəlli idi axı bu nənəmi tə bilər. Artıq qiyamı olur 1540-cı ildə sonra Hacı Şeyx Kürdün üsyanı olur 1540-cı ildə. Ona qarşı Abdullah xan ustazı, Şahqulu xəlifə möhürdə, Zülqədər Qazı xan təkalı, bir də Qara Vəli Ərəb qirilib göndərilir. Amma bu 1540-cı ildə başlayan döyüşdə Səfəvi olsa geri çəkilir. Çünki onun hətta istəkamı bilinmir bu hardadır, amma hətta artıq çox güclü olur. Geri çəkilir. Bu Şah Təhmasibin hakimiyyət dövründə 13-cü məğlubiyyət idi. Cəmi Şahsman hakimiyyət dövründən bəri 26-cı məğlubiyyət idi Səfəvi ordusu. Tam məğlubiyyət deməsə olmasa da, amma Səfəvi ordusu geri çəkilir. 1540-cı ildə Şah Təhmasib Gürcüstana yürüş edir. Tiflis təslim edir döyüşdən sonra. Kəlbat, sərkərdə Kəlbat qoruyurdu Tiflisi. Səmbərumu belə yazır. Sonra Bertis qalası mühasirə alınır. Şah Təhmasib özü bu qalalara təslim edir. Sonra 1540-cı ildə Dikdur dağı yaxınlığında yenə də özbəklər Laursab Gürcü qaçır bu döyüşdə məğlub olur Şah Təhmasib. 4 dəfə Şah Təhmasib hakimiyyət dövründə Gürcüstana yürüş eləmişdi. 6 dəfə Şahsman hakim dövründə yorad yürüş təşkil olmuşdu. Sonra bir yeni bir üsyan olur 1540-cı ildə Rüstəmdar hakimi Məlik Cahangir İbn Kabusun üsyanı olur. 12-ci üsyan edir Şah Təhmasib hakimiyyət dövründə. Sonra Laricən qalasına Məlik Cahangir İbn Kabus Laricən qalasında alır onun sığındığı. Piri Sultan Xəlifə Romlu, Hüseyincan Sultan Romlu, Şahqulu Sultan Üstazı Əhməd bəy Türkman ona qarşı göndərilir. Əhməd bəy Türkman özü öldürür bu döyüşdə. Sonra Həsən Sultanın qiyamı olan 1540-cı ildə bir şəhər yaxınlığında məğlub edir Həsən Sultan. Təslim olur, sonra öldürür. Qazi Xan Zülqədir ona qarşı göndərilmişdir. Fars qalası olur, bu bir şəhər. Sonra Disul hakimi, əla dövlət
İranşinin qiyamı olur. Yenə də 1541-ci ildə Xuzistanda Şah Damasibana qarşı çıxıram, özü qaçır, Ələd dövrə, İranşi Bağdada qaçır. Sonra Səfəvi Gürcü yenə, Gürcistan görüşləri yenə təşkil olunur. 1547-ci ildə Şah Damasib Ağşəhri alır, dağılın Tebidi, Tebidi fəth edilir. Səfəvi Şirvanşah müharibəsi yenə başlayır, 15-ci qiyam olur Şah Damasibin hakimiyyəti dövründə. Şirvanşah təyin edilən Şah Damasibin qardaşı Əlqasım Mirzə qiyam edir 1547-ci ildə. 5000 süvari dəstəsi göndərir, yəni hansı sərkərdələr ona qarşı göndərir. İbrahim Xan Zülqədər, Hüseyincan Sultan Rumlu, Köksə Sultan Qacar, Şahverdi Sultan Ziyadoğlu Qacar, Xoca Basan, 5000 süvari Şamaxı yaxın, Şamaxına döyüşlü səfəvi ordusu alır. Sonra 1547-ci ildə Gülistan qalası 3 aydan sonra alınır. 30000 süvari Şah Damasib oradan özü gəlir oraya. 1547-ci ildə Dərbəndin bir fərsəxliyində sonra Süleyman Çəlbin basılır Səfəvi qoşunu Qəbələ kənin tərəfindən mağlub edir. Sonra 1547-ci ildə Dərbənd yaxınlığında yenə mağlub edilir. Süleyman Çəlbin basılır Səfəvi qoşunu Sarı qeymasından, Dəli qeymasından ordusunu mağlub edir Şirvan ordusu. 1547-ci Samur yaxınlığında yenə də həmin sakələ Sarı qiyası, Dəli qiyası mağlub edir. Bu dəfə çox sakələ Səfəvi qoşunu basılır edirdi. 1540 Samur yaxında olan böyük döyüşdə Şahverdi Sultan Ziyadoğlu Qacar, Məhəmməd bəy Türkman, Süleyman bəy Çələbi Çepni, Məhəmməd bəy Şirbət oğlu Tanış, Səfəvi Qoşunun başçısı idi, Şərvanlılar yenə məğlub olurlar. 1547-ci ildə Qəbələ yaxınlığında yenə meydan döyüşü olur, 160 nəfər döyüş edilir Şirvanlılar bu döyüşdə. Rüstəm bəy, bir də ki Peykər bəyin başçılığı, Eykər bəyin başçılığı edir Səfəvi qoşunu, Məhəmməd bəy Əfşarın başçılığı Şirvan ordusunu məğlub edir. Məhəmməd bəy Əfşar özü qaçır. Dərbənd 2 aydan sonra təslim edir. Bəhram Birzən Abdullah xan oranı alır. Dərbənd hakimi Şirvan hakimi olan